Aysel, 26 yaşım var. Bioloji valideynim axtarıram. 3 günlüyümdə məni Zaqatala xəstəxanasında yani tərk eləyib gedib. Günlərin bir günü zəng gəldi, qaxa ki, bir qız uşağı, bir oğlan uşağı var rotumda. Mamam sorsa, hansını istəyirsən? Gidim kızı. Getdik, gətirdik. Atası ilk vaxtlar istəmirdi. Mən görmüşəm ki, uşaq dil açanda ana deyər, mama deyər, bu ata dedi. Ondan sonra yoldaşım başladı çox istəməyə. Belə böyükdü onu. Atam tərəf ki, sən ailəvi tanımırsan. Gələn gedən deyir ki, sən valideynlərvi tanımırsan. Ona görə mən o xanımı istəyirəm, görüm, tanıyım. Biz Zaqatalada 3 yaşı olanda qonşularım dedi ki, siz olmayanda bura bir qadın gəlmişdi. Dedi, deyir, onlar uşaq götürüblər mi, oğlatdığa? Dedik, deyir, hə. Hə, adı nədir, Arsildir mi? Dedik, deyir, hə. Sonra soruşduk ki, niyə maraqlanırsan ki? Heç nə demədi, deyir. O deyək ki, biz anladıq ki, Arsilin mama anasıdır. Bilsəm ki, pis bir şeyə görə məni atmayıb, əlimdən gələni eləyərəm. Amma mən o, mənim başımın üstündə layla çalan ananı da, yəni, atmaram. Yəni, ondan heç vaxt keçmərəm. Aysel'in anası indi həyatda yoxdur, əziz tamaşaçılar. Onun doğma anası, mən Aysel'in dilindən deyəcəm, onun təbirincə söyləyəcəm. Doğma anası indi həyatda yoxdur. Özü də istəyirdi sən onu tapasan. Dedi ki, Aysel'i heç kəslə paylaşmaq istəmirəm. Amma xoş gedəm xanım. Tap onun valideynlərini, birdən başıma bir iş gəlsə, mənim balam tək qalmasın. Belə bir ürəyə sahib idi. Sənə də deyirdi axtar. Deyirdi, amma mən anamın yerinə heç kimi qoymaram. Yaxşı, bax, ailəsi var, qohumları var. Niyə axtar deyirdi Aysel? Bilirsiniz, Xoşqədəm xanım, məni çox indidirdilər. Atanı tanımırsan, ananı tanımırsan. Mən yoruldum, anam da yoruldu. Mən ağladıqca anama da təsir eləyirdi ki, incitməyin. Ona görə dedi ki, əgər ürəyin yerinə gələcəksə, o sənə deyənlərin cavabını vermək istəyirsənsə, sən o xanımı axtar. Ən azından milyonların önündə niyə atdığını, niyə getdiyini desin, sənin də dirdi, ürəyin rahat olsun, o sənə deyənlərindir. Hadisə Balakəndə baş verir, bəzi tamaşaçılar. Balakəndə doğum evində 1995-ci ildə 2 uşaq atılır, bir oğlan, bir qız. Onlardan biri Aysel idi. Aysel isə polisdə çalışan, polis olan dayısı övladı olmayan bacısına zəng edərək xəstəxanada bir uşaq var, gəl onu götür deyir. O isə oğlanı yox, məhz qızı seçir. Dayın həmən vaxt ailəli olur? Bəli. Ola bilərmi ki, dayının nəsə bir... Ola da bilər, olmaya da bilər. Valla, nə deyim, amma mən bildiyimə görə... Dayınla münasibətin necədir? Dayım 2001-ci ildə rəhmətə gedib. Bax, 2001-ci ilə qədər sənə... Amma yadımdadır ki, hətta mamam belə deyirdi ki, mən deyəndə ki, Aysel uşaqdır da, yəni darıxır, rayondan deyir, maşınla gəlirdi, səni götürüb gedirdi. Yəni bizim efirdə bilmən verdik ya yox, amma elə şəkillərim var ki, mən elə ancaq dayımın qıcağındayım. Yəni, belə. Amma çoxu da, dayım oğlu var idi, rəhmətə getdi. O ilə biz marketə girəndə, həmişə deyirdilər ki, qardaşındır. Deyirdim, dayım oğludur, amma qardaşı hesabdır da. Yəni, özüm tək böyümüşəm, qardaşı hesabdır. Yəni, sənin də içində bir his var ki, bəlkə də dayının uşağı olmuşsan. Valla... Amma o gətirib, öz bacısına veribdi. Yəni... Əgər elə bir şey varsa, təbii ki, qardaşdır da, yada verməkdənsə düşünüb ki, bacıma versəm daha yaxşı olar. Sən elə gəlmirmi ki, elə birinci öz ailəndən başlamalısan ki? Bilirsiniz, Xoşqədəm xanım, ailədə soruşası heç kim qalmadı. Nənəm, dayım birinci rəhmətə getdi, nənəm sonra rəhmətə getdi.
Onu belki bilsə dayım bilərdi. Səninlə bağlı zəng var Aysel. Elə bir dəhşət bu studiyada yaşanacaqdı ki...